Mətəb Elman Alikoğlu. Probleminiz nə ilə bağlı? Qısa olaraq bu barədə. Problem mən işdə xəsarət almışam. Aktımı vermirlər. Sənəd var dövlət tərəfdən. Nəzərə tutulub, bədbəxt hadisələrlə bağlı. İş harda, harda işləyirsiniz? Mən 28 may neft-qaz çıxarma idarəsində uzun müddətdir işləyirəm. 20 ildir orada işləyirəm. Bunlar xəsarət almaq istəyirlər, mənə işdən qovsunlar. Gedib araşdırma aparıblar. Kereç hüquqşünaz, texbez, adətlən haradasa bir narüşəyləm olub yəni. Gedib baxıb görürlər ki, bu 20 ildir işləyir, bir dənə xəstəlik vərəqəsi yoxdur. Baxırlar təhsilə, ali təhsilli, hələ 20 ildə işləyir, heç bir vəzifə də istəməyib. Sözün doğrusu, mən bir dərəcə istəmişdim bunlardan, 6-cı dərəcə. O da mənə deyirlər ki, sən bəyəm Daşqın müəllimin, İskəndərovin qohumusan, sənə 6-cı dərəcə verək. Kimdir Daşqın İskəndərov? Daşqın İskəndərov Aznəftin generalini. Onun qohumlarını ancaq deyirik. Ancaq qohum, mənə Azər Hüseynov deyib bunu, orada istehsalat. Üzrə nə bilir, təmir üzrə nə bilir. Siz bu ilə bağlı, xəsarətlə bağlı hara müraciət edəmişsiniz? Mən birinci xəsarət alanda bu işdə gizlətdilər mənə iki gün. Bilmirdim sözün doğrusu bu nədir. Həkimdən də yayındırdılar, qoymadılar həkimi yanına gedmək. Gizlətdilər iki gün mənə onu. Sonra baxmayaraq ki, vertolot var, gecə də həddə uçur. Adamın üstündə Allahı var bu. Həkimlər var müxtəlif sahələrdə. Heç bir problem, hökumət hər şeylə təmin, hökumətdə mənə razılığım yoxdur. Sadəcə, bu, bizim bu rəislərin öz başına olur. Hansı rəislərin konkret? Əliyev Rahid, bu, Xalik Məmmədovun qohumudur. Rövnək müəllimin vici, kadrlar üzrə. Bir də, o birisi qohumu, Bəhruz Hüseynov, Daşqın İskəndərovun qohumudur. Yəni, siz olan müraciət eləmişsiniz ki, belə bir problem var, yəni, üzrə danışmışsınız. Yox, mən dənizdə xəsarət alanda deyirəm bunu. Xəsarət alanda gizlətdilər mənə necə iki gün. Sonra... Demək, siz xəsarət alanda sizi gizlətdilər? Gizlətdilər, ört bastır, həkimdən yayındırdılar, qoymadılar həkimə getməyə, ona görə əlil oldum. Vaxtında geçsəydim, düşürdülər qazeldən, illər heç elə getməyəcəksən. Yəni, belə çünki sizin bugün əlil olmanızı səbəbdə orada sizi bilə-bilə xəstəliyinizi gizlətməyiniz oldu. Bəli, həm qorxdular, bunlar cavandılar, 30 yaşları var, adamları var. Bir də onların adını çəkərdiniz, konkret kimlər sizi gizlətməkdə əsas söz sahibi oldu? Əliyev Rahid, Bəhruz Hüseynov. Vəzifələri nədir? Biri o vaxt müavin işləyirdi, çəxin müavini. O birisi də stansiya rəisi, ikisi də adamları var, Dədə Qorxu gəlir, həm də cəmaatı belə çağırırlar. Bəs indiki, hazırki vəziyyət necədir? Hansı problem var hazırda? Bununla bağlı, mən nə qədər müraciət eləmişəm, instansiyalar, xeyri yoxdur. Gedmişəm, ən birinci sözün doğrusu, mən bu həmişə hərəkətlərim, birinci mədəniyyətmə fikir verirəm. Müraciətə, subordinasiya deyilən bir termin var. Müraciət etmişdim öz generalini, Daşqın İskəndərovu yazdım. Orada bir mübariz müəllim var, bir kobud danışdı mənə, dedi ki, hara getsən, get, yazacağım, verəcək cavabı. O üçün, xoşuma gəlməz, mərkəməyə gedəsiz. Tək mənə deyilə, hamıya belə deyirlər. İndi, nəysə, mərkəmə yox, mən müraciət etdim. Rast ki, belə heç bir reaksiya, radikal tədbir görməkdənsə, heç bir reaksiya yox. Ərizəmi yazdım prokurorluğa. Çağırdılar, istintak getdi, orada araşdırma, cinayətçi qaldırmadılar. Heç bir. Üçüncü qrup əlil olmuşam, təyin olub. Cinayətçi qaldırmadılar. Bu, Pirallah rayon prokurorluğa. Bu, ona bağlı sizin müəyyən maliyyə dəstəyi göstərilməlidir, yardım olunmalıdır. Ala bilmişsiniz ona? Yox. Heç nə, nə maliyyə yardım, nə maraqlandılar, xəstəxanada başıma oyun gətirdilər. 2 gündən sonra... Az xəstəxana? Nefçilər xəstəxana. 2 gündən sonra nasilka ilə çıxartdılar mənə bayrə. Deyirəm, ay doktor, mən yeriyə bilmirəm. Daha şey 120 manatdır. Deyirəm, necə 120 manat? Mən sığortalanmış, ağam olunmuş. Demək, nefçidən gündəli 120 manat pul istəyirlər ki, xəstəxanada yatırlar. Daha şey yatmır. 2 gün pulsuz yatızdırlar mənə. Pul almadılar. Ondan sonra pulla? Ondan sonra pulla. Bu, ümumiyyətlə, belə bir qayda var, yoxsa... Aha, yox, aldatdılar məni. Mən, xəbərim yoxdur mənim. Bu, doktor əməliyyət eləyib ayağımda, bu dəqiqə necə deyirlər,
göydə Allah, yerdə həkimdir də. Mənə razılığım, cərrah kimi ondan narazılığım yoxdur, yazıb bacardığını elədir. Sadəcə bu onun insanlığı, mən bilmirdim ki, bu insanlığı bu yerdədir. Bu travmadan sonra, 5 saat əməliyyatdan sonra 28 sant ayağımı yarıblar. Axırda götürüb baş parmaqdan bir kusok atıblar, 7-8 santı implant deyirlər, implant, həkim deyilə bağlı, implant qoyublar ayağıma. İndi onunla da bağlı, bu elə bu əməliyyat boş idi, bu fəsadları var qalanda, artriz əmələ gəlib, artroz, kontraktura, sinavi, tendini, bu yaxın müayənədə keçməyəm, bax ki, cipraspan bu dəqiqə vururlar ayağıma, oynağa. Nəyəsə, indi sözüm bu, nəyə gördüm, xəstəxanadan da başıma oyun gətirdilər, qovdular xəstəxanadan, nasıl qaynaq. Sizi? Bəli, dedilər, daha ki, 120 manatdır, dedim, verirəm mən, problem yoxdur, borcla eləyərəm, maaş Allah'a şükür, 1050 manat, 1100 manat o atar. Dedim, 120 manat əyib yox, problem mənimdir, mən taparam. Sonra nəsə, dil ağız elədi məni, verərəm sənə tablet qarşı. Qollarında da o vaxt fix deyildir, viskozmiya da deyilər, nəsə, mən həkim də öləm valla, indi onlar, yəni açırlar, iynə vırırlar, abiz bolmuş. Eyni nəyəsə, bunlar hamısı bir qırağa, çıxartdılar mənə oradan, dördüncü mərtəbədə qalam, bir saatə iməkliyimi çıxmışam, güclə, qollarım üstündə, atam da yanımdaydı, dedim, tabletka qoyu, mən yorlanda tabletka qoyu, bir mərtəbə, iki mərtəbə, piləkəndən üstü tabletka, təsəvvür, dördüncü mərtəbədə qalam, bir saatə çıxmışam da. Gəldim, üç ay burada paraliz olun, nə maraqlanan var, nə bir, heç nə, ört bastır eləyirlər bu. Orada istintak gedir. Kimin marağında deyil ki, bu iş açılsın? Yox, bu Daşqın İskəndərovun generalini, qovumudur. Həm də öbürsü də mən dediyim kimi, o Xalik Məhmədovun qovumudur deyil. Bunların mənə dəfələrlə işləyilə bu nədir? Qədə qorxu da gəlirlər, keçirdik, kommunalilə, tək mənə yox. Həm də ondan da izahat alırlar, öbürsündən təqdimat yazırlar, tək mənlə yox, ümumiyyətlə. İclas olunub, tövmət alıblar, bir dəfə Daşqın İskəndərov generalini. Çağırıb bunu yanına, deyib ki, bir də səndən bir dənə şikayət gəlsə, sənə mən özüm işdən çıxardım. Ümumiyyətlə, belə, indi siz iddia edirsiniz, sizə qarşı haqsızlıq olur. Ümumiyyətlə, belə haqsızlıqlar çox olur burada, yoxsa yox? Haqsızlıqlar, hələ bu hələ nədir? Tək mənlə yox, tək mənlə bu şəxsi qərəzliyi yoxdur. Bu, hamı ilə, ümumiyyətlə bu akt, hələ çox şeylər deyə bilərəm, mənə ona görə hələlik bunları hesab... Çox şeylər deyə bilərəm, məsələn, hansısa haqsızlığa baş verir, indi mən durum Robin Hood mu, Robin Hood-tıq burada eləmir, özüm, öz problemimi birinci həll eləyim. Ancaq lazım olarsa o birisiləri də deyərim, elə adam özünə görə danışar da birinci. Və son olaraq kimə müraciət etmək istəyirsiniz? Yəni, kimdən dəstək istəyirsiniz, sizin işinizə qarışsınız? Mən kimə müraciət edirəm? Sahil Babayevin qəbuluna düşə bilmirəm. Sokarda Rövnək müəllim üstünü yazır, Firudin müəllim var, orada onu qəbul olmuşam. Qəbul edib mənə, bu sizi inandırım. Rövnək müəllim böyük bir insanlıq görsədib, baxılsın, yoldayıb Rəhman Qurbanov. Rəhman Qurbanov da bu bir titullu neftçidir. Məni məsələ işə 25 il bundan qabaq Rəhman Qurbanov götürüb, sağ olsun, Allah balasını saxlasın. Heç o... Təmənasız da heç bir pulsuz, azsız, yəni, heç işə götürüb. Yollayıblar ona, baxılsın, sizi inandırım. O deyib ki, bu oğlana nə lazımdır, xalq köməkli. Sonra o Daşqın İskəndərov gəyəndə azdır, bilmirəm, konkret Daşqın İskəndərov, ya xəbəri var da, yəqin ki. Nə dedilər, nə demədilər, xeyir yoxdur. Bu akt sənədi, mən ala bilmirəm bunlardan. Heç bir oğlu. Heç bir nə maraqlanan var, necə bir yaxdı deyim kimi də, prokurorda iş gedib, mərkəmələr, Mehriban xanımın qəbulunda olmuşam, nəzarətə götürüb. Sizi inandırım, heç mərkəmələr, bu Mehriban xanıma da heç bir yana qaldılar, bu nəzarətlə. Ya, onlar dedilər ki, Mehriban xanım... Demişəm mərkəmə dəfələrlə, hakimlərə, mən subutlar, faktlar görsədirəm ki, hadisə yerində 8 nəfər adam olub. Cəmi. Bu 8 nəfər birdir, bu 8 nəfər başqa adamlardır. Hakim buna göz yumub, Elşən Kazımov. Zaur Əliyev Səbail də göz yumub. Cinayət işi heç qaldırmayıb bu adam heç. Mənə də yalanla ərzə məndən istəyib ki, sən ərzə yaz, cinayət işi
Yəni, baxım, narazılığım yox. Aldatdı, aldatmaq istəyirdi məni, mən də yazmadım. İndi nəyəsə o da, nə ona baxdı, ona baxdı. Hətta bu, eşitdiyimə görə, Zaur Əliyevi çağırıblar Aznevtə. Deyim, sədirə yanında olmuşam, sədir mənə deyir ki, sən mənə görsət sənət ki, o olub Aznevtə, mən o qovacam. Bilirəm, mən durum da, hakim, sadəcə o katibəsi var idi, o yazıq ki, mənə deyir. O da işdən qovdular. O mənə yaxşı sənətlər verdi, harada ki, ifşa olunur. Bunların bu, üzə diyanmaq, bu yalanları, hamısını, böhtanları, o yazıq qız mənə vermişdi, o da işdən çıxartdılar. Nəyə görə? Çünki icazəsiz verir ki, bu hakim nə icazə almalı idi o sənətləri. O sənətlər çox qəşəng sənətlərdir, o da hamısı ifşa olunur ki. Cəmi 8 nəfər olub, sonra başqa 8 nəfər haradasa peyda olunub. Bu, başa düşmədim, hadisəyəndə bir 8 nəfər olub, da adları var hamısı. Bu 8 nəfər haradan peyda olundu. Yalanlarla aq tərtib edirlər, cəmaatı üzümə durğuzurlar. Nəyəsə, indi bu mərkəmələr də uzunmuş olandı, xeyri yoxdur. Sahil babayımın qəbuluna mən düşə bilmirəm. Heç bir qəbulu düşə bilmirəm. Bəs son sözünüz, dədi, buyurun. Mən, burdan mənə xaişim var. Mən həmşə xaiş eylim. Tün hüquq müdafiəçilərə, bəlkə kimsə köməklə görsədə bildi mənə bu işi tam araşdırmaq üçün. Həm də həmşə ölkə başçısı var. Yenə də Rövnək müəllimə, yenə də bu efir vasıta, bəlkə baxdı bu müsahibəyə. Nəzarətə götürsün, araşdırma aparsın, nə olub alan, necə, buyurun mənə, bütün subutları, faktada baxın, burada hamısınız. Bütün ifadələr, hansı sözü mən deyirəm, burada hamısının əndə sənətlər var. Ölkə başçısına xaiş eləm, İlham müəllimdən, bu vicədən, Mehriban xanımdan, bu İntervyu bəlkə baxdılar bir, qayğı görsünlər, nəzarətə götürsünlər, heç olmasa, təzənin araşdırma aparılsın. Hamısına, mənə bu sənət mütləq lazımdır bu. Çox sağ olun. Babat danışdın mı? Hələt.